Bəli, paytaxtımız növbəti dəfə möhtəşəm festivala ev sahibliyi edir. Texnofest Türkiyənin ən böyük aviasiya, kosmos və texnologiya festivalıdır. Qeyd etdiyimiz kimi bu festivalın ilk dəfə Türkiyədən kənarda, Azərbaycanda keçirilməsi növbəti dəfə bir millət, iki dövlət anlayışı ilə daim möhkəmlənən qardaşlıq münasibətlərimizin növbəti təzahürüdür. Bugün iki qardaş ölkənin şahinləri Bakını qanadları altına aldı. Ulduz kimi səmada parıldayan qırıcılar bənzərsiz insanı valeh edən aviaşovlarla yeri göyü lərzəyə gətirdi. Türkiyənin və Azərbaycanın silahlı qüvvətlərinin modern və müasir silah sistemləri halkla buluşuyor. Aslında festivalin sloganı çok güzel. Bir millet, iki devlet, tek festival. Dolayısıyla Teknofest Festivali sadece Türkiye'nin değil, Türkiye ve Azerbaycan'ın birge festivalidir. Festival milli texnologiyaların təbliği ve inkişaf ettirilmesi, insanların bu sahaya marağının artırılması məqsədi daşıyır. Buna göre de ictimaiyyət için açıq ve pulsuzdur. Festivalda seminarlar, mükafat kazanan texnologiya yarışmaları, yerli texnologiya sərgiləri və müxtəlif hava şovları da keçirilir. Belə bir tədbirin ölkəmizdə keçirilməsi gənclər üçün də çox yaxşı fürsətdir. Onlar burada öz bilik və bacarıqlarını dünyanın gözü önündə açıq şəkildə nümayiş etdirirlər. Azərbaycan öz IT sektorunda bir mümbit şərait yaratma yolunda bu tip festivalların böyük əhəmiyyəti var ki, burada startuplar, gənclər, şagirdlər, iş adamları bir araya gəlirlər və yeni ideyalarıyla bir-birləriyle həmrəng yollar. Həm yüksək texnologiyaların sərgilənməsi, bununla yanaşı aerokosmik və hərbi sənaye baxımından burada, həm də bizim aviasiya prezidentləri baxımından da müəyyən bir festivalda iştirak etməyimiz Azərbaycanın həm də müdafiə sənayesinin inkişaf etdirilməsi baxımından önəmlidir. Azərbaycanda bunun keçirilməsi bizim istehsal edəcək vasitələrin xarici bazarlara çıxmasına və eyni şəkildə bu sərgi əsnasında mütləqdir ki, bir sıra investorlar bu sərgiyə gələcək ki, bu da gələcəkdə Azərbaycanın müdafiə sənayesinə investisiyaların edilməsi baxımından çox daha önəmlidir. Bu festivalın ölkəmizdə keçirilməsi bugün Türkiyə ilə Azərbaycan arasında mövcud olan əlaqələrin yüksək səviyyəsinin mühüm göstəricisidir. Bu festivalın Azərbaycanda təşkil edilməsi xarici ekspertlərin də diqqətini cəlb edib. Şübhəsiz ki, bu festivalda Türkiyənin kosmos və aviasiya texnologiyaları sahəsində aparıcı firmalar iştirak edir. Bərpa olunan yaşıl enerji üçün istifadə edilən yeni unikal texnologiyalar, rəqəmsal iqtisadiyyatla bağlı müxtəlif növ rəqəmsal layihələr təqdim olunacaq. Ona görə də bu festival ilk növbədə Azərbaycan gənclərinin müasir texnologiyalara marağını artırmaq üçün yaxşı fürsətdir. Həmçinin söhbət müştərək müəssisələrin yaradılmasından və bilavasitə Azərbaycanda hazırlanacaq müasir texnologiyaların transferindən gedir. Тут, конечно, нельзя пройти мимо, не отметив особую значимость. Təbii ki, Azərbaycanda keçirilən bu növ tədbirlərin əhəmiyyəti xüsusilə vurğulanmalıdır. Sözsüz ki, bu layihələr dünyanın bir çox ölkəsinin diqqətini çəkir. Xüsusilə onu qeyd etmək lazımdır ki, bu festivalların keçirilməsi ölkənin uzunmüddətli və dayanıqlı məntiqi siyasətinin inkişafında da böyük rol oynayır. Siyasətdə və iqtisadiyyatda baş verən son hadisələri nəzərə alsaq, sözü gedən tədbirlərin təşkili milli və strateji maraqların formalaşdırılmasına da müsbət təsir göstərir. İlk dəfə 2018-ci ildə İstanbulda keçirilən Texnofest bu illər ərzində ancaq Türkiyədə keçirilib. Bu ilsə iki qardaş ölkə növbəti dəfə gücünü birləşdirərək möhtəşəm festivalı bərabər doğma torpaq Azərbaycanda keçirtdi. Qardaşlığımız, birliyimiz bu gün də özünü əyani şəkildə göstərdi. Göylər yanır min min ürək, məftun nedir hər baxanı? Azərbaycan Türkiyənin ay ulduzlu festivalı. Şəlalə Ağaşirinova, Ülkər Əliyeva, Mirəsul Cəfərov, ATV Xəbər.